Ona ömür tutuyoruz. Zahmet olmasın hatalarınızı. Biz adam bulalım. Təqdimlerini de bulalım. Şəmkir Polisi Xidməsi ərazisində karantin rejiminin tələblərinə ciddi nəzarəti davam etdirir. Bugünə də rayonda mindən çox şəxsi inzibati protokol tərtib edilib, 15 nəfər yerli məhkəmənin qərarı ilə həbs olunub. Polisin növbəti reydində əməkdaşlarımız da iştirak edib. Xüsusi karantin rejiminin tələblərinin yerinə yetirilməsinə nəzarət etmək məqsədi ilə Şəmkir rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş iş rejimində xidməti davam etdirir. Sakinlər arasında profilaktik söhbətlər aparılır, gigiyena və izolyasiya tədbirlərinə əməl etmək tapşırılır. Dezinfeksiya edici vasitələrdən istifadə tövsiyə olunur. Eləcə də rayon ərazisində patrul və stasionar postlar təşkil edilərək sürücülərin qaydalara əməl etməsinə nəzarət olunur. Əfsuslar olsun ki, aparılan yoxlamalar zamanı qoyulan tələblərə əməl etməyən, hətta sərxoş halda sərnişin daşıma ilə məşğul olanlara da rast gəlinir. Gün ərzində aparılan yoxlamalar zamanı tələblərə əməl etməyənlərlə yanaşı avtomobillərdə konstruktiv dəyişikliklər və digər qadağan edici vasitələr quraşdıran sürücülər də aşkar edilib. Onlar barəsində də qanuna müvafiq tədbirlər görülüb. Bundan başqa rayon ərazisində pensiya və müavinətlərin verilməsi ilə bağlı bankomatların önündə yarana biləcək sıxlığı nəzərə alaraq nəzarət tədbirləri gücləndirilib. Ara məsafəsinin qorunması üçün lazım tədbirlər yerinə yetirilir. Zəhmət olmasa nəfərin sərbəndirilir. Qudat sənətlər, yoxdur sənətlər. Sürücü vəsən var. Ha? Var. Var. Yaxın açıqdan yox ya. Qapından. Keçirilən reydlər zamanı ümumilikdə karantin rejiminin tələblərini pozmuş 1038 fakt aşkarlanmış, onlardan 15 nəfər şəxs barəsində rayon məhkəməsinin qərarı ilə inzibati həbs seçilmişdir. Həmçinin xüsusi karantin rejimi qaydalarını pozmaqla əlavə səlahiyyət əldə etmək məqsədi ilə 8103 icazə sisteminə qeyri-dəqiq məlumatlar ötürən şəxslər barədə Daxili İşlər Nazirliyi və Şəmkir rayon polis şöbəsinin əməkdaşları ilə birgə həmin şəxslər tərəfimizdən müəyyən olunaraq, onlar barəsində müvafiq qanunvericiliyə uyğun olaraq tədbirlər görülməsi davam etdirilir.